Növbəti misal çəkəcəyimiz sahabə Əbu'l-Həris Abdullah ibn Salamdır. Radiyallahu anh. Abdullah ibn Salam radiyallahu anh Peyğəmbər sallallahu aleyhi və səlləmin məşhur sahabəsidir. İslamdan qabaq onun adı Hüseyn olmuş. Sonra Allahın Rəsulu sallallahu aleyhi və səlləm ona Abdullah adını vermişdir. Bu sahabə Yusuf aleyhissalamın nəslindəndir. Müsəlman olmamışdan əvvəl öz dininin ən hörmətli ruhanilərindən olmuşdur. Demək o, iki qat savab qazanan möminlərdəndir. Bu xüsusda Uca Allah buyurur. Əlləzina ətəynəhumul kitabə min qablihi hum bihi yu'minun. Və izə yutlə aleyhim qalu əmənnə bihi innəhul haqqu min rabbina. İnna kunna min qablihi muslimin. Ulaika yu'tawna ajrahum marratayn bima sabaru wa yadra'una bil hasanati as-sayyi'a wa mimma razaqnahum yunfiqun. Qurandan əvvəl özlərinə kitab verdiyimiz kəslər ona iman gətirirlər. Onlara Quran oxunduğu zaman biz ona iman gətirdik. O həqiqətən də Rəbbimizdən olan haqqdır. Biz ondan əvvəl də müsəlman idik deyirlər. Səbr etdiklərinə görə onlara mükafatları iki qat veriləcəkdir. Həmsinin bu xüsusda Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Üç sinif insan vardır ki, onlar iki qat savab qazanır. Əvvəlcə öz Peyğəmbərinə, sonra da Muhammed sallallahu aleyhi ve selleme iman gətirmiş kitab əhli iki qat savab qazanır. Həm Allahın, həm də ağasının haqqını ödəyən kölə iki qat savab qazanır. Kənizinə yaxşı təlim tərbiyə keçən, sonra onu azad edib onunla evlənən kişi iki qat savab qazanır. Əvvəlcə bu sahabənin İslam dinini qəbul etməsindən danışaq. Rəvayət edilir ki, Ənəs radiyallahu anhu demişdir. Abdullah ibn Salam radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və sələmin Mədinəyə gəldiyini eşitdikdə onun yanına gəlib dedi. Səndən Peyğəmbərlərdən başqa kimsənin bilmədiyi üç şey barədə soruşmaq istəyirəm. Qiyamət saatının ilk əlaməti nədir? Cənnət əhlinin ilk yediyi yemək nə olacaq? Və bir də uşaq hansı səbəbdən atasına oxşayır və hansı səbəbdən dayılarına? Peyğəmbər sallallahu aleyhi və sələm dedi, İndicə Cəbrail bu haqda mənə xəbər verdi. Bu adı eşidəndə Abdullah ibn Salam dedi, bu ki, yahudilərin mələklər arasında düşmən saydığı mələkdir. Peyğəmbər sallallahu aleyhi və sələm dedi, qiyamət saatının ilk əlamətinə gəlincə, bu, insanları şərqdən qərbə doğru qovub məşərə toplayacaq oddur. Cənnət əhlinin ilk yediyi yeməyə gəlincə isə, bu, balinanın qara ciyərinin ən dadlı hissəsi olacaq. O ki, qaldı uşağın oxşarlığına, bil ki, kişi öz zövcəsi ilə yaxınlıq etdikdə, onun belindən gələn su, qadının kök sümüyündən axan suyu üstələsə, uşaq atasına, əks təqdirdə isə anasına oxşayır. Abdullah ibn Salam dedi, mən şəhadət verirəm ki, sən Allahın rəsulusan. Qeyd edək ki, Abdullah ibn Salam radiyallahu anh barədə ayrıca ayə nazil olmuşdur. Həmin ayədə Uca Allah buyurur. De, bir deyin görək, əgər bu Qur'an Allah tərəfindəndirsə və siz də onu inkar etmişsinizsə, İsrail oğullarından da bir şahid onun bənzərinə şahidlik edib iman gətiribsə, siz isə təkəbbür göstərmişsinizsə, zülm etmiş olmazsınızmı? Allah zalimları doğru yola yönətməz. Həmçinin hədislərin birində rəvayət edilir ki, Səd ibn Əbi Vəqqas radiyallahu anh demişdir. Bir gün Rasulullah sallallahu aleyhi və sələmə bir sini yemək gətirdilər və biz hamımız o yeməkdən yedik. Yeməkdən bir qədər qalmışdı. Onda Rasulullah sallallahu aleyhi və sələm dedi, İndi bu qapıdan cənnət əhlindən olan bir nəfər gəlib bu yeməyi yiyəcək.
Elə bu vaxt Abdullah ibn Salam içəri daxil oldu və yeməyin qalanını yedi. Yenə bir rəvayətdə deyilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir: Abdullah ibn Salam cənnətdəki 10 nəfərin 10-uncusudur. Və nəhayət, onun fəzilətinə dair rəvayət edilmiş möhtəşəm bir hədisdə deyilir ki, Abdullah ibn Salam radiyallahu anh demişdir: Peyğəmbər sallallahu aleyhi və sələmin zamanında mən bir yuxu gördüm və bu yuxunu ona danışdım. Yuxuda gördüm ki, bir bağın içindəyim. Abdullah ibn Salam bağın geniş və yaşıl olduğunu vəsf etdikdən sonra dedi: Bağın ortasında aşağı tərəfi yerdə olan, yuxarı tərəfi isə göyə ucalan bir dəmir dirək. Dirəyin də başında bir tutqac var idi. Kimsə mənə "Çıx yuxarı" deyə buyurdu. Mən "Bacarmaram" deyə cavab verdim. Elə bu vaxt yanıma bir xidmətçi gəlib arxa tərəfdən mənim paltarımın ətəyindən qaldırdı və mən dirəyə çıxmağa başladım. Haçandan haçana dirəyin başına çatıb tutqacdan yapışdım. Yenə kimsə mənə "Tutqacdan möhkəm tut" deyə buyurdu. Möhkəm tutdum. Sonra yuxudan oyanıb baxdım ki, həmin tutqac əlimdə qalıb. Mən bu hadisəni Peyğəmbər sallallahu aleyhi və sələmə danışdım. Peyğəmbər sallallahu aleyhi və sələm bu yuxunu yozub dedi: Gördüyün o bağ İslam dinidir. Dirək İslamın dirəyidir. Tutqac ən etibarlı dəstəkdir. Bu da o deməkdir ki, sən son nəfəsinə qədər müsəlman kimi qalacaqsan. Allah Abdullah ibn Salamdan razı qalsın.